kanala abone olmağı və bildirişlər açmağı unutma. Oy, ben nasıl çok renkler, rengi bir şey görürüm. Ümid edirəm o rengi hörümçək deyil. Burada en çətin tapılan şeyleri sizə sayıram. Bir su, iki şel. Şel nədir amıq? Harda tapılır, harda olur? Mən bəxtimə baxında vurdum, su gölün içine düşdü. Aa, şey geldi. Ne? Adı neydi? Mask düzeldi zaten. Aa, bana bakın, şel tapa bilirsiniz, şel. Şel ne dala? Tahta. Aa, yok, tapamırıq. Tahta quru yekə ağaclarda olur. Yekə ağaclarda? Quru ve yekə. Ağırdan tapalım onu. Gündüz vaxtı göstereyim, gəlin indi adam kimi yatar. Yaxşı, gəlin. Su içdim, qayıdım. Aa, yerim dolu, buna göre götürəm ben. Hıy. Bot. Hıy. Nəfsi oldu? Orada şkafımız var da, burada arada doldur, boşalt. Ala yox, yox, boşaldıram. Dostum ki. Bəh, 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 klubumuza qayıtdım, gəldim. Çox ilə götürəcəm. Ne götürdüm? Gəlin yataq, gəlin. Bir dəqiqə burandı qutarım. Bir dənə qaldı. Zor. Konkret gecə klubudur ya. Gəlin yataq. Gəldim. Haradadır şey? Babaş. Geldim, geldim, geldim. 40 metr. Santim imiş, sorry. A düzü, düzü, düzü. Havay. Neyse, sevdirsin. Babaşa bak, ərəbə oxşuyur. Amıqlar, mən yemeğimi yemeyin. Mən getdim hörümçəklərə meydan ox. Ay yox, hörümçəklərə meydan oxumağa götüm çatmıyorum. Dry grass ne işe yarayır bilmirəm ama. Koydum. Bir dakika, ben bir şey maraqlıdır ki, bu rufu nətər bağlayayım. Aa, yemek kalanında xüsbol da olurmuş. Sabah xeyr. Sabah xeyr. Sabah xeyr. Sağ ol. Haa, bay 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 bay. Brat, bize iğne olan falan, iğne fason bir şey lazımdır tapmak, o haradadır. İğne fason bir şey nedir? Aa, şey, ox. Aa. İğne fason özgü. Maraqlı sualdı. Onu hardan tapmıştım ben? Şuralar, ben düz gedirəm. Bu yolla düz gedirəm. Keçen dəfə yandı, partladı, o tarafa gedirəm. Gəlin, gedəyin. Alo. Ay, bilə, hardan escape işləmək dəli olurum ya. Ha, arada olur. Babaş, kırmızı ağaca tərəf gəl. Xəritədə mən tapın, mən tərəfə gəlin. Çıxdı, maddi. Kim tapdı, Needle? Mən. Harada tapdın, ha? Mən oğlanlar və şərait yoxdur. Gücənən kim idi? Mən, brat, mən. Needle'lar yığıram burada. Hə, gözə gəldim. Acdım, ala. Döşe, döşe. Ye, bir dənə də ye. Yumruq döşürüm. Bekat dol burad, çok döşəm ha. Yaxşı olmaz o. Babaş, nağar, repaltar tikir özünü xiyar. Ama baxıram da görüm nə olan şeylərdir. Sana ayakkabı düşdüm, belə iştahım artdı.
Ah, bu ne de la burada pox kimi sarı. Aa, səhv. Aa, səhvim mən beyni tapdım ki burada. Hə. Neymiş, poxuymuş? Ha, sen için pox brat, sen için pox. Ya o dedim bu nedir böyle pox kimi sallanan, sonra dedin aa. Pox kimi sallanan bir de poxdur. Başka ne olabilir? Sen ki arada turnikten sallanmışsan ki brat. Nice. Orada yani. Hala, sallanan cidden. Baba şeydi, ben değildim. Hadi onu dedim. Nice, aa şey yardasız. Ümid edirəm gözlənilməz qonaqlar məni burada öldürməz heç harda. Mən gedirəm. Qabaqda tor görürəm. Qabaqda tor görürəm. Amma street yerdə tepdir. Nə street idi? Çəkdi su içdim. Oh mən. Max deyir azam. Çəkdi su içəndə acır. Hə, qarın ağrısına düşür də nə yediyini qaytarıram sənə. Üç gözüm acır. Kim? Biraz içim çekilsin. Bu tordu yoksa mənə də gəlir? Yox, mənə də gəlirmiş. Tor zat deyilmiş. Aa, butulka tapdım. Otur üstünə nə? Valla yox, butulka deyilmiş. O mağın söhbətidir. Daha butulka tapanda üstünə oturur. Ciddi. O, ikinci fill station tapdım. Hə. Sonra hara vaxt getdin, hansı hara getdin? Qırmızı ağaca tərəf getməyəsiydik biz. Allah nəyəm harasa gedirəm. Səhv getdim yəqin ki mən. Səhv gedmirsən. Ha, nəysə, amma gedib səhv yerə çıxmamışam da, yaxşı yerə çıxmışam. Orada heç nə yoxdur, qayıtdılar. Allah yox, 3 səhv yığıram burada. Mən də clear tapdım. Orada bir tane mağara var. Çaşıb mağaraya girersin. Böyle yerin içine düşen mağara. Ha, Burad orada ilk kuş, tök mağara kuş var. Kuş lələyi tapdın. Kuş lələyi? Ne arasın kuş lələyini? Ne ara bilərik? Bilmirəm. Prosto onu kırmak. Öldüm. Kim öldü? Orada nefes korktum. Hörümçey. Orada. Ta, gel köməklə. Aa, yer getmən özümü şey atası deyelim bilet. Ay yok getdi örümçey daha. Aha, soxub gedir. Ciddidir ha. Məhz ben bu dəqiqə evin yanındayım. Niye buradayım bilmirəm ama. A ne evin yanı? 17 saniye qalıb gəlin kömək edin. Vallahi etməz ha, xəritədə görürəm. Ha, tapam, mən də görmürəm xəritədə. İtmisən. Ha, gördüm, tapdım. Artist eləməyin. Gedirəm ha, mən də qaçıram, xiyar. Bilirəm o his necə bir şeydir. Uy bilə, uy bilə hürmüsək. Uy bilə hürmüsək. 4 3 2 1 Çatamadım, ben çatamadım. Ben sana 170 saniyede kaldım sonra. 170 santimetrede. Ben de 170 santimetre ne de? 1 metre 70 santimetre. Ben de, ben de 80, 60 metreydi eve. Evden 100 metredi ya aralığı. Sen 170 metre yeter olabilirsin evde ola ola. Bu da değilim axı. Adam ters tarafa kaçmıyor. Ben Söğa babaş, sen için ox atan cəldə bilərik. Yayım var, oxum yoxdur. Ha, gəl mən cəldə gəl. Look, I don't wanna mess with you. I just wanna take my bag and run. Okay? Run, run, run. Ben de maraqlı şeyler getirdim. Aaa! Ala, 50 tane oxum var. Oxat, oxum var ha, ya ox. Ya yox, emin ox. 20'sini veririz o da. Haa, 50 legend onsuz da. Nois, aa düzü, yine düzü, o düzü. Ara ostro ostroyu açtım. Ayakkabı. Geyinməli şeyləri aşağı saldıq. Yeyinməli şeyləri də aşağı saldıq. Alətləri də aşağı saldıq. A, təcili şəkildə ikinci səviyyə zad lazım diye. Haa.
Qnafuz, bilet, Qnafuz. Qnafuz nə dala? Bir dəqiqə bax, baxım internetdən görüm ona təcəddüdlər. Adı sözdü nədir? Abi mən köməklə ehtiyacım ola bilər. Çoxlu ağac qırdım. Ha, bir dən baxsın sözdü nədir nədir? Mən burada qarışıqı görürəm. Hadi be. Amma oxlar məndədir, oxlar məndə. Sözdü nədir nədir bu? Oxları ondan cəlsən. Gəl cəldi verim sənə. Gəl bura. Hə, qoy da şkafın sənə qoy görsən. Allah şkafın içinə yox, arxana atıram belə pis çıxmasın. Necə atırsın? Allah. Bir-bir bunu indirmək var. Kan. Oy bilə, elə götürdü. Oy bilə, nə pis elə də. Dedim bu qoy şkafa. Allah elə bildim stak stak. Elə bildim. Nətər attın? Ha, attım hamısı yerə tək tək düşdü. 30 dənə atmışam, brat. Gözde gövde ses geldi mi? Aa, evimiz uzaqdan çok zor görünür. Evimiz yakın malikanemiz. Ben bilmiştim Murat. O Arap kimdi? Babaş. Elhamdülillah. Murat, ben başa düşmürüm. O şeyi neter vid. Şeyi neter edirsiniz. İyi. Murat. What dedin bro? Hay. Ah su. Su. Oz. Yay ne kadar düzeldirler. Aha. Allah yay, ben de yay istiyorum bir tane. Mən düzəltdim özümü. Prosto cındır milçək var, onları öldürmək lazımdır bir dənəsini. İkisini içiniz alın. Lələ nə iş yayır lələ? Bir dəqiqə görürüm, nətər vururlar bununla. Soxursan götüvə özünü versən küləyə. Onda zor olur ha. Abi bir dəqiqə yay var atamdıram. Mən niyə qarışqa çiştəsin ki? Xiyarsan sən! Xiyarsan sən! Xiyarsan sən! Gel bura indi, öl elə. Qulağım getdi. Qulağı niyə getdi? Ölmədə qarışıq o qarışıqa. Ra, qarışıqa başa götürdüm. Sibil, onun üçün qırmızı nəsə zad lazım deyə. Murat, bəlkə gedəyin o şeyə sujet xəttinə. Qulağa mükəmməl bir şey öyrəndim. Suyu salmalı. Su ilə bir dedə qaydır sonra. Haa, sən saldın, mən içdim. Öpürəm. Deyirəm, niyə görə mənim suyum artmadı deyə. Ay nə? Ay. Öyrəcəm ya amma. Sağ yoxdur. Suyun çox super idi, öpürəm. Pis çıxdı. Davay, hamı üzü qırmızı ağaca. Hanı qırmızı ağac? Ha, yox, başınızı yuxarı qaldırın görəsiniz. Ha, üzü qırmızı ağaca, yaxşı gedirik. Ay bülən, nətə suymuş deyə uğraş, bütün həvəsim oynayır oyna. Nə pis elədin, əla? Oy bülə. Yaxşı oldu sağ, az söy, az söy. Örümcək. Az söy. Örümcək, qartdın mı? Qartdın mı? Həmiz ala qorxdum. Görürsən, oxlan iki dəfə ölər örümcək. Ayaqqabı görürüm orada gəzir. Mənə də maqnit tutur. Mən uzaqqabı gitmək istəmirəm çünki orada çoxlu şey görürüm. Yazıb böcəyin adına ayaqqabı. Aa, tapdım bura. Eyrəm ilət. Nəyə tapdın ha? Ay, blə. Köməyə kim gələ bilər, yaxınam. Köməyə kim gəlsin, yaxınam. Kömək, hündürdən düşdüm, örümçək zədə yoxdur, tez kömək. Mən mağaranın dibindəyim. Uzaqdasın, Murat. Tez gəl. Şəhəm, mən qarışqaların yuvasını kəşf edirəm. Şəhəmiş, gəl. Hər an qara bilərəm. Neçə metr sən evdən? Hə, yaxındır. Ağaca yaxınam. Aha, örümçək var, Murat. Sənlə mənim ağda örümçək var. Eşşək, bu ayda şey çıxdı. Babaş, sənlə mənim aramda örümçək var, böyük. Hı, Afran gəl. Orada nəpsi qoxdum, hə? Hə,
Qaradla Şirinin arasında dağ var idi, dağ. Sən bir hörümçəkdən qorxdun, pis səhə gəlsin. Kimə desəm gülər. Bülə, hara baxsan hörümçəkdir. Axı tapdın. Kim istəyir şu? Mən yatmışdım, niyə görə yenə də mağaranın içindən çıxıram? Burad, hara baxsan örümçəkdir. Yes, yes. Burada bir dənəsi ya donubdu mu, ya ölübdü mü? Tərp, yox, tərpənir bilə. Tərpənir əkələtdə elə. İlişə bilər. Özü başı da ağdı, uğraşın. Vır qızart. Ox, oxum da yoxdur. Oxsuna qırmızı həşəratlardan ödürmək lazımdır. Qırmızı yox, balaca uçur ondan. Pofuduqlardan. Milçək var, milçək. Onlar şey verir ki, adı nə idi? Hə, qırmızı ağ verir, yox, qırmızı lazım deyil ox üçün. Ox üçün qırmızı lazım? Hə, oxun özü üçün, hə, oxatan üçün yox, mən oxatanla səhv saldım. Yox, might fuz lazımdır. Kimdə var onlardan? O might fuzu tapmaq var. Mən bu dəqiqə elə bir yerə çıxmışam, həşərat tokundan öldürən yer var. Mənə dala. Öldürmə mən bu may böcəyini. Yala yazıq deyiləmə, səni öldürəcək. Daha doğrusu sən yazıqsan. Aa, 4 dənə hörümçək birdən. Üstümə gəl, uy bir, uğraş ki üstümə gəl. Uşaqlar, biz bura başqa şey üçün gəlmişik. Sizi bilmirəm, mən şey götürürəm, bu korun qapağı falan. Korun qapağı yox, bura gəl, burada tam mən olan yerə gəl. Gəlləm. Burada başqa tema var. Gəlləm, səbr elə. Çox uzaqdasız, bax, yəni. Sən çox uzaqdasın. Ayaqqabı! Yazıq böcəyin adı ayaqqabı qaldı, yadımda. Hanı, hanı? Nəsə, mənə pısıldıya qalıbdı. Sən hörümçəklərlə dostlaşmasan da, burad. Haradasın, Sayko? Ağacı fırlan. May böcəyi burada da var, hə. May böcəyin dediyim o şey. Mənə bax. Buna da la. Gəl bura. Deməli, burada, burada. Bir dənə zor tema var. Gəlsən. Görəndən sonra. Qoy babaş da gəlsin. Babaş lazımdır, buranı görməlidir. Oh, babaş, bura gəl ha. Yanımıza tez. Təcili. Şeyli meli boş ver, sənə deyirəm bura gəl. Bayaq partlayan buraydı. Oy. O nə idi idi? Ala, gözdə yorum, sənə nətər atıram bunu. Gözdə al atım ye. Yer yox, deyə mən düşürsün. Bir dəqiqə, həmən də yeməli nəsə var. Yedim ona. Amma bu hansı xəritəsiz? Bax da xəritədə. Ağacın altı ilə gəlirəm gözlə. Uy, bu nədir? Su içmək istəyirsənsə qəşə yer tapışam, orada su olacaq bir dəqiqə. Uzaqdan sok paketini görürəm, sok paketinin yanında adətən su olur. Quş görürəm, hala düz mənə baxır. Dəymə, dəymə, heç nə eləyən deyil. Təbii ki, heç nə eləyən deyil, uzaqdayadır. Aa, dedim də, sok var burada. Bir damcı. Bir damcı. Qızıl güllər var amma, qızıl güllərə yaxın durmağa mənası yoxdur məncə. Babaş, gəldin, çıxdın? Gəlirəm. Gəlirəm, yox, babaş, gəl. Amıq, gəlirəm, dərbimdən gəldiyi qədər yolu axtarıram tapmağa. Əy, o ağacın o bir tərəfindən furanıq gələcək. Ağacın içində gəlməyə çalışıram. Amıq, nəsə burada quş var, hə, quşun kölgəsi. Davay, babaş. Çatdım, gəlsən. Komanda nərdə, babaş? Çatdı, gəl. Hə, Aysa, mənə bax. Gəl, gəl, gedək. Gəl. Temaya bax, oyunun... İkinci saatıdır, yüce gəlif oyunu qutarıq. Laboratoriya kəşf elədi, yamıq. Buna nə iş yarayır ki, bu? Mən sadə deyirəm, buranı keçəndən sonra öyrənəcəyik həşəratları idarə eləməyi.
Ora nətə çıxdın? Dayan. Aa, bilirəm, tapmacadır. Of, əla. İndi bura bax. Nə olur? Aa, burada bir kaset olmalıdır. Bir dəqiqə kasetə qulaq asdırmalıyıq. Aa, robot gəldi. Ha, işte o robot bizi öldürəcək. Xeyr, xeyr ola. Ay bla, öldüm. Alan bir mən qaldır, hə, mən qaldır babaş. Mən bu başını qatıram, get onu qaldır. Qaldır babaş məni. Durur mal kimi kompüterin qabağında babaş. Babaş. Mən də qaldım. Babaş, tez elə. Qaç. Babaş, tez elə. Onu başını fırlat, gəl birimizi qaldır. Get Saikon qaldır, get Saikon qaldır. Məndə 10 saniyə ölüləmcə. Allah, ya da neysə. Nə oldu Allah, qusuram? Mən öldüm. Mən də öldüm. Kaçtık da var. Respawn yoksa swap team? Ha, respawn. Swap team böcelerden ulaşsana bakın. Şöyle test sumkaların üstüne kaçın. Koymadınız ki bir oxu seçim uzaktan oxlayayım bunu. Dalba yapsan da kompüterin içine başını soğumusun. Ömür 2 saat babaş gel babaş git babaş gel babaş git. Ne olur bağlı. Bizi borçlu çıkaracak. Ama 300 santimetre nedir ya? Uy, 300. 300 santimetre. 300-500. Baxın kime göre zala. Ha, otları eriştim keçen bir işte. Zipte mahnını oxu ya. Murat, mahnı daha ayında değilim, sumkam derdindeyim. Ha, narahat olmuyor, despan olmuyor. Mahnını necə oxuyurduq? Sən bitsə oxuyurdun, mən də sözlərini. Bits neydi alıb? Nə oxuyurdum, hansı? Hansı bits? Yadımdan çıxıb atağa. Skleroza mı? O cındır robot bizi niyə öldürdü ya? Cındır robot. Pozulur. Pozğun robot. Bölümün adını da qoysan pozğun robot tapdıq. Fazlalaşma. Ben takılmayacağım zaten. Aa, mutasiya verdi kardiyo fan. Aa, babaş içerideymiş ya. Sen ne içerdesin xiyar? Babaş ne içeride? 2 saat bana aktarır. Alıya sef demin şeyini gördüm. Böyle bir sıfasın. Aa, de kaset taptım. Robotun sesi de. Robot mənə izah edir ki. Sizə pis bir şey deyim. Bayaq robotun azca canı qalmışdı. Təzən robotun canı yeniləndi. Ay, robotun uğraşdığına bax. Septem, öldürmürəm robotu. Gəl, son şeyləri sən vur. Son şeyləri... Ha. Götürdü yala. Sumkama düşdü. Yox, ala, sumkama düşmədi. Sumkama spek. Bu nə sumkalardır? Bu kimin sumkalardır ayrı-ayrı? Bu niyə sən bilir? Öz sumkan var. Öz sumkanı götürmüşəm öz sumkamı. Ha, indi nə oldu? Biz aktiv elədik burada. Robotu çağırdıq, robotu öldürdük. Nə oldu axırı? Kələsma. Deməli, bir dənə kaset var. Görün, mən qulaq astıranda sizə də gələcəyim. Sən kaset alanda başlar danışmaq öz-özünə. Qapı açıldı. Bla, burada bir tane de robot var. Məncə bununla da dalaşacaq. Gəl. Hardadır? Ya, o dalaşmırıq. Gəl babaş, gəl. Ox, yo, gözlə sakı. Gözlə. Babaş, oxunu hazır tut. Gözlə sumkanı bir götürə bilim hələ. Gözlə ala, burada qəşəng. Aa, bu yetimdir. Bununla dalaşmırıq. Sən hara qaçdın? Hər ihtimala qarşı. Gəl babaş, oxunu tut, hazır tut robota. Her ihtimala karşı ama vurma.
Bas. Xiyar bir qolu lap atqadı bunun yazığın. A, Burgle, xiyar. Məzələnmə, məzələnmə, deyir, mən həm də robotam deyir. A, Burgle, bığlarınız adına bax bunun. A, Burgle. Yerdə kaset var. Ana. Burgle'ın çipini götürdüm. Niyə? Nə bilim. Əl görün, nə deyir bir. Nə deyir, amıq, bir dənə baxın da. Ha, nəsə deyir, batarya falan ala, bir dənə kaset götürdüm. Gözlə, gözlə. Burgle. Ay gəlin getdik, burada otaq var. Qazan hər şeyi soruşa bilir, tapşırıq onun adına hər şeyini. Burgle'ın çipini verdim özünə. Dəyəm biz nə eləməliyik vəbşi? Aa, bir dəqiqə, Brink sayesində nəyəsə şey eləmək olur bundan. Nə armaq olur? Burger'ın içində girib nəsə eləmək olur? Torch upgrade'lər eləmək olur. Harda? Burger'ın içindən. Çıx, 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 baxım, çıx, baxım, çıx, baxım, çıx, baxım. Çıx, mən girim içində. Çıx, qoy, mən girim. Gir içində. Ay, bələ. Şey, hansı üçüncü? Science zadı var orada. Aa, missiyalar zad da verilmiş, he, xiyar bizə. Abi misiyə versin, gedin misiyə eləyə, maraqlı olsun. Bir sən çıxın, mən girim içinə. Fəsad sən, ey babaş, fəsad. Bunun nəqə zadları var, ala. Ala, bu şey deyil, bu... Arxamcı gəlin. Arxa nardadır? Buraya buradan, buradan gəlin, çox babat şeylər var. Gəlin, gəl. Haradasan, arxan ana. Robotun yanındayım, robotun yanına gəl. Oradan düş aşağı, düş aşağı. Aaa, upgrade'lər açmaq olur. Lox, mən də onu deyirdim də. Aa, bir dəqiqə, burada zor temi var. Hara getdiniz, hara düşdünüz? Mən mağaranın içindəyəm və çıxar sokaq deyəsi idim ki. Yığın, ala, bu slime modları yığın, ya ışıqdır hamısı. Ala, yerim yoxdur, yığma qadar. Mən də yerim yoxdur. Aşağıda eşşək boyda qarışqa var. Və məni gördü. Aşağıda deyirəm, içində. Haa, papa qarışqa. Oxun var, babaş, çıxar oxunu döşə. Harada görmürəm. Aha, aşağıda yaşlı bir şey var, onu götürə bilərik. Fark, mən düşdüm. Aşağıda deyibiz suyun içidir, yoxsa necə? Öldüm, şahla, kömək eləyin. Brat, sən meydini görürəm, amma risk eləmirəm kömək eləməyə. Necə getdi, nə orası? Aa, kömək eləyin. Getdi qarışqa, getdi. Üstünə daş zad atın. Atmaq olur ki daş, gözdə daşım var mı? Hə, eri bas at. 21 saniyə uşaqlar. Daşım, gözdə daş yoxdur. Aa, lox olmuyor, kömək eləyin. Mən görmürəm, bir nəfə gəl, ışıq tutsun, gəlim ora. Burgler'ı partlatsam nə olar görəsən? Bir dən partladaq, görəyim, nə olur. Partlatdım, canı sıfıra düşdü. Avuç eləyir. Heç nə olmadı. Do you have any work for me? Love science. Burada məncə heç nə qalmıyor, yoxsa qarışqaları öldürməliyik. Mən gedib feşlərimi götürməyə çalışacağım. Amma əslində hər yazıbdır. Əslində yazıb, yazıb ki find your way to the depths. Yəni ora getməliyik məncə. Burası da babaş gəlsin, babaş gəl. Daha doğrusu Psycho gəlsin. Hə, gəldi də, bir şey o, gedək veş... Mən buradayım. Gedək Psycho-un veşlərini götürək. Götürdün, sumkası olaraq belə də. Yox, aşağıdadır. Al, köynə sumkadır. Hə, gəl. Davay, işıq tutdum, mən heç nə görmürəm. Gözləyin də, gözləyin. Gəlin. Lox, o tez qutarır, o biri torçdan istifadə edir. Mağarım, yoxdur o birisindən. Olanın budur. Burada niyə keçmədiniz qısaltma, su ilə düşdünüz, loxlar? Mən Psycho-nun hansı düşdüm, da bilmirəm. Loxsun da səndə, ikiniz də loxsuz. Ha-ha-ha-ha-ha-ha!
Evet, değil mi? Mənim 5'im var da. İndi onları oxlayın. Sahibu, ox atanım yoxdur, ox atanım yoxdur. Ne de keçdinsə, mən yenə qaldım bu suda. Bax, eyni söhbət oldu, fikir ver. Lox. Sudasan sən. Ha, gözlü deyəsən gəlirəm. Ha, ha, sudayım. Ay yox, çıxdım mağaraya. Ha, okey. Arxandayım, ha. 3, ox əlimdə, ha. Torç. Torç. Torç, gözlü babaş da geldi. Ha. Torçum 2 dənədir, biri de budur. Gel, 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 kontrol edirəm, gel. Uy, uy, bolin. Tez git, tez git. Ne, tez git, aşağı düşsəm çıxamayacağım. Öldürüb getmək lazımdır. Aybilər, buradan ola çox aldılar ya bunlar. Ala can getmir ya bundan. Tamam da bunun canı getmir. Taş kimde var? Yok. Taş mende var. Ver mənə. Çön ver mənə altını. Gözlerim, gözlerim. Ala. Drop. Götür. Götürdün. 6 dana. Yeniyim de o. Spirim hara getdi? Ama bir karış kalır. İki nene de özde. Ay bir test. Abi de buradaymış. Uy pardon. Ne gün de yala. Lara düşüp vurmak lazımdı. Işık. Kurtardı. Aa, çox az gedir oxlan canı. Heç bəlkə ox çatmayacaq bu 20 dənə ox şeyə. Məndə ox var yenə. Məndə neçə dənə var ala? 20 dənə də məndə var. Məndə aşağıda 30 dənə var. Mən çalqıyam, görüm çəkə. Ha, bunları düşüb əlbəyaxa dirəşmək lazımdır bunlarla. Bu arada sağ klik eləyəndə blok eləyir. Məndə aşağıda torç var, cibil. Bax gör torç düzəldə bilirsən. Yox, axtarıram da, görüm düzəldə biləcəyim şey var. Buralarda bayaq götürmüşdüm mağarada. Aa, səhv edir, yasına gələk bunlar birini hiç olmasa dayanmadanca birini vurardı. Abları düşüb aşağı, əl bayağa davet edəm. Gəlin belə eləyək, 3 deyək, gözlə. O tutarana qədər hiç olmasa vururam. Gözlə, mən canım dolsun, şey eləyirəm. Allah bunların ya təzə qarışqalardır ya da canları artır. E yox, kimdən nədir? Gəl fəsə düşək. 3 2 1 deyə düşək. Mən aşağıdayam. Mən görmürəm. Babaş sən də. Dostla. Məni 2 dəqiqə qorumalısınız ki, mən düşüm tez sumkamı götürürəm. Məndə torç var. A brat, sən düşsən belə onu öldürməmiş sağ qalamayasan. Ay, sırası silahımı götürüb hücum eləyə bilər ya da defans eləyə bilər ola bizə hücum eləyəndə. Babaş, babaş, sen sumkan boşdu. Sumkan boşdu. Babaş canını doldur biraz. Neyle? Yemek izah. Yok, yemekle dolmur. Şey, bint var. Bintle evet. Elemelisin. Bintin düzeltmemişim. Hala, verim de bir tane bint. Hala, haradasan. Ay yok, buna vururam canı, bunu artır deyəsən. Gel düşey, vurak da döşeyek. Yaxşı düşeyin. Düştüm. Canım yarısı getdi, təbii ki. Öldü. Sən uf, neler götürdü. İkincisi de var, rahatlaşmayın. Gözde, gözde, sumkamı götürüyorum. İkincisi yok. Oxları düş götür babaş. Mənim bəs canım niyə yoxdur? Oxları düş götür. Gəlir, gəlir. Hardan, hardan? Uf, anasını
Neysə də ondan. Başa düşdünüz da, nə qardıq. Bayaqdan deyirəm. Torç qıtardı. Gözlə bir də. Analiz eləməmiş. Acid gland. Ala bunun yumurtasını çıxartdıq biz. Ala biz bunun kişiliyini də çıxartdıq. Gland, blət, şey torbasına oxşayar bir şey. Yumurtası olan kişiliyi olur bax. Ala nə bilmə. Bir dəqiqə torç düzəldim. Düzəldəmirəm. Burad düzəld, düzəldsən düzəld. Düzəldə biləcəm. Aa gözlə mənim nizəm var idi. Nizəni atdım. Kim götürdü? Nizəmi qaytarın. Aa yerə şey atmışam. Yo mən nizə zat götürmüşəm. Yo mən burada küncdə nizə. Aptana burdadır. Gözlə. Yo bu torçdur, torç. Yox, bu torçdur. Torçu mənə ver. Ala yandırdım. Yo gözlə mən burada nizəm var idi, hanı? Gör mən atdım yerə indi. Nəyi? Nizəni. Hanı nizə? Ha. Ha, öpürəm. Mən nizəsiz oynamıram sanki. Abi torçumu ver. Fərqi var kimdədir? Nə, bura yaxşı yer oxşamır. Birdən yenə qarşıqa çıxsa. Ha, yox. Başqa yol yoxdur. Öldürəcəyik. Ha. İkisini öldürdük, biraz biz gövbəyik. Biz bundan sonra hörümçəkləri də öldürək. Ay bilə gəldi. Gəl. Gözlə blok eləmişəm. Ay sağ, başını qat bizə döşəyə elə. Uf. Asid glantlar götürmüşük bundan. Tak burada şıxı. Çox uzaq. Niyə, nədir? Özün söndürdün? Hə, söndürə bilsən də. Yo, baxıram ki, ehtiyac var mı heç yandırmağa? Mən qorxmuşam, yox, uğraşdı. Yer yoxdur. Yo, bura deyil, bura deyil. Bura çox bariz bir şəkildə qarşıqı yuvasına oxşuyur. Mən tez buradan çıxaq. Gedə anasını öldürək sonra. Hardasan? Burada. Gedə anasını öldürək, anasını ağladaq sonra. Bir də anası yaxçı qadın olsa. Dostlaşım. Aa, bir dəqiqə bu mağaranı tanıyıram. Çölə çıxır bu. Bunlara dəyməyin. Bunlar yaxşı qarışqadır. Ha, bunlara dəyməyin. Yatır bunlar. Yaxçı qarışqa deyib ki, yoxdur burası. Öldüm kim eli? Niyə? Allah canım yox imiş fikir vermədim. Allah yaxşı qalx. Nəpis elədin Allah. Allah qarışqalar hamısı bizim arxamızda düşüb. Ha, dəyməyin onlara. Yox, prost arxamız da düşüb. Bək, dost... Babaşın arxasınca da onlar. Babaş vurub onları. Babaş vurmayıb, öldürmür, heç kimi vurmur. Fasla qarışqalar şeydir. Arxamız da düşüb. Ah, səhəriymiş ki burada. Yox, fanar var. Ha? Qarışqalar yatırır hamısı. Find your way to the pond. Ah, pond şeydir. Amma pond şeydir, göl. Ay brat, 3 dənə qarışqanı davada öldürəndən sonra qızışdım. Gedə hörümçəyi öldürək. Yemək qoyna bura. Gəlin bura yemək. Gedə yatasa və gedərik. Mən burdakı şkafı bir doldurum. Mən maşını... Bəli, gecə klubumuza xoş gəldiniz. Sən öl, atağa. Prosta yarımçıq tikilib də, yəni. End club. Prepare tool düzəltmək olurmuş, hə? End club, blət. Aa, mən nə düzəltmişəm, hə? Aa, bir bilsəz. End club, blət. Aa, qaraq, missiyamız nədir? Find your way to the pond, blət. Missiya hanı? Kill Unfit, kill Lawn Knight, kill nə bilim nə. Find grave robbery, burgle, el chief. Onun tipini tapmışdıq, axı. Amma o əlavə missiyalardır, onları eləyərik, o problem deyil. Hətta, hətta gedək gənələr bu tərəfdədir, gedək gənələri öldürək yaxşı, 6 dənə. Mənim siz bir şey deyin, mən bu oyuna həzz alamıram. Çünki ən cıqqış bir şeydə mənim canım sıfıra düşür. Amma... Mənim canım bu dəqiqə dınqanadır, dınqan. Dırnaq poxu qədər. Brat, sənin canın dırnaq poxu qədər olmaması üçün Fiber-dən bir də sumkada şey var, tree sap var. Onları birləşdirib bint düzəldi sən və doldurursan canını. Və mən öldüm, məni gənə öldürdü. Millət, evin yanındayım, xahiş edirəm, gəlin mən qaldırım, məni cındır gənə öldürdü. Arxamdan. Xahiş edirəm. 20 saniyə, brat.
Hala bir dənə bir dənə bir dənə gənə qaldı. Bir dənə gənə qaldı öldürməli. Gedən onu da öldürək. Nə edirsən? Missiya qurtardı da, heç nə missiya eləyirik. 5-6. Deyə tapdım. Öldür getsin. Kirləşirəm. Bunu öldürəcəm. Of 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 yığ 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 materialdır, hamısı stroy material. Mən heç birini yığmadım, hamısı sən götürdün. Ha? Ay, ciddi sən, ha? Babura, olsun da, nasıl çaşıb, olsaydı? Ha, çaşıb düşersen o mağaraya. Ne olur ki? Lox! Tu çıxamırsan! Ah, heç sən, indi orada gözlə, oradan çıxmaq olmur, gözlə. Mən gedib taxta zat gətirim, oradan zat qoyub çıxmağa. Brat, biraz tez ya da xahiş edirəm. Brat, mən elə bir yerdəyim ki, mən bizim başqa yolumuz yoxdur da, yəni hörümçəyi döyməkdən başqa. Gözlə, gözlə, düşməyin. Aşağı nəvədə düşəsiz. Düşdüm, düşdüm brat, düşmədim. İlişdim daşın arasına qaldım, çıxanda ora attı məni. Ayda. Və acından ölürəm, çıxma. Yemək gətir mənə. Mən ora gəlsəm. Ablə düşdüm. Suyun içinə. Hə, suyun. Ayda düşməsəydin gəlir ora. Ailem dəydi, ilişdim. Bla, bla, bla. Xeyli alətlərim vardı, super silahım var idi, hamısı getdi bilet. A, yox, super öldün silahım şey var. Yox, ölməmişəm, mənim super silahım var, onunla bir şey eləyə bilərik. Gözdə gəlib dirəşə bilərik əslində. Sən də gəlməyi sağladın, xahiş edirəm. İndidən deyim uzaqdayım ha. Çox o yaxındayım. Səbişin düz ilişdiyi yerin yaxındayım. Ya, mən çox uzaqdayım. Sizi bilmirəm, mən fiber yığıram burada və yekə örümçəyin ayağını görürəm oradan. Hə. Gəl, gəl. Burada çox örümçəy var. Gəl. Balacaları görürəm də yekən də ayağını görürəm. Bla! Üce mən iyi miss eli bu. Edib. Ayağının birini qaldırır, qabaq ayağını. Bir dakika. Sen ölürsen yoksa? Murat, ben çatabilen değilim. Çok uzağım. Nefes o aydan bu. Murat, burada iki yol var. Sağ, sol. Sağda yek örümçək var. Sol, sol. Solda balacalardır. Gözde silah düzeldim, gəlirəm. Burada hörümçəklərin kisiz düşüb çeyin içinə. Öl bilət. Suyun içinə. Bu oyundan sonra mən arasında bütün həşəratları gidib öldürəcəm. İnanıram. Adam deyilsin. Valla onlar da həşərat deyirlər. Yaxşı həşərat elə eləməzdirlər. Nə olsun ki mən ona uzaqdan ox atmışdım. O gələk mənə vurmazdı. O bile, mən düzelttiğim silah bir udarı öldürür ya bu xırdaları. Ha. Öldüm! Özelenmeyin de. Necə öldüm? 20 saniye. Gel mən, suya gel düş məni qaldır Psycho. Bir yerdə çıxacaq buradan. Çox uzaqdayım ya. Bla. Evdəyim mən. Amma təsəvvürə illərlə hörümçək kimi yaşayasan, gəlsən axırda sənə ox girsin. Sən də a**t olarsan. Daşanı. Mən burdan Murat qoyuram, dayı çağırın onu. Canı gedir. A, baqa düşüb. Get çağır, bəki, get çağır. A, baqa düşüb, sənə gəlin vuraq öldürək. Vur öldür da. Yox oldu axı. Amma görmürəm axı. Amma buradadır. Mən görürəm hörümçək deyə, buradadır. Girin də girin, səni çağırın çıxsın çölə. Çağırın çıxsın çölə. Gedək oynayaq örümçəyi. Haradasız? Görmürsən sən örümçəyi orada? Yox, örümçək yoxdur burada. Örümçək, çıx dışarı. Ha, indi görürəm torun o bir tərəfində. Mən bu tərəfində görürəm və vuramıram. Ay belə, nə boydadır ala? Yatıb deyəsən. Yox ala, yaşayır, tərpənir, gözləri qırmızı doğraşın. Qırmızı deyə, amma mən yanından keçib gedirəm bir dəqiqə. Bax, bax, bax.
çıktı. Başkası çıktı. Öldü. Fırat elə yerdəsən ki. Ay gəl kömək eləyin, ciddidirəm. Yoxdur burada heç nə. Aşağıdadır. Uşaqlar. Ay bilə mənə baxır. Ay bilə mənə baxır, mən də səni qaldırıram. Ey. Ay gələn deyil, o tor var. Gələ. Gəl də mən sumkamı götürüm. Sumkanı götürsən belə bu deşikdən çıxmalıyıq arxaya. Ay yox, iki deşik var, sol sağ, bu sağ tərəfdir. Budur, budur. Bu sağ tərəfdir. Deyil. Sağ tərəfdir bu. Çıxış təkcə burdandır. Ay kişi, gedək zato silahımı götürün, bir udara öldürə, iki udara öldürəcək hamısını. Az zor. Şəkə. Mən bu xiyarları öldürdü. Və yumurtalar var burada. Ay yumurtaları qırırsan içindən şeylər çıxacaq, elə bunlardan. Öldür, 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 tor verir hamısı. Əslində güclü silahla vura bilərəm. Prosto güclü silah kərçi vura bilər. Yekəsi də gəldi. Dedim də sənə tək giriş. Sən torçu niyə buraxdın? Torça gəlmirlər ki bunlar. Ay yox, adama gəlirlər. Ay bilə, ay bilə, ay bilə, ay bilə, ay bilə, ay bilə, gəlmə mənə. Gəlmə, xahiş elə, ay sənin ananı. Sudasan sən? Sudayam da. Burad, deyəsən mən də settinglərdə şey eləyəsə olacam, ya araxına... Qayıt da, qayıt da, dal, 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 qayıt da. Bilət, mən, bilət, bol, getdi mənə bütün həyəm. Çıx öldü.